Kimisi milli mahnı oxuyur, kimisi milli geyimlər geyinərək rəqs edir, kimisi də musiqi alətində ifa edir. Görüntülər Azərbaycanda yaşayan tatarların milli bayramındandır. Ölkəmizdə yaşayan tatarlar Sabantuy bayramını qeyd edirlər. Bu bayram tatarların milli bayramıdır. Татарка, проживая в Азербайджане, в Баку. Biz Azərbaycanda yaşayan tatarlarıq, hər il bu bayramı qeyd edirik. Bu bizim milli bayramımızdır. Bu bayramda biz sevinirik, oynayırıq, milli geyimlər geyinirik. Tatar tansuyam. Sırf tataram. Ancaq Azərbaycan doğulub Azərbaycanda böyümüşəm. Azərbaycanı çox sevirəm. Mənim ballarım da burada doğulub, nəvələrim var. Hamısı oxuyub, maşallah. Bu yerin torpağıyla, suyuyla böyümüşəm. Всегда в июле, в июне. Bu bayramı əsasən iyun-iyul aylarında qeyd edirik. Məhsul yığımı bayramıdır. Oxuduğumuz mahnılar da xalq mahnılarıdır. Bayram milli olduğuna görə milli geyimlər geyinirik. Sabantuy bayramının tarixi kökləri çox qədimlərə gedir. Sabantuyun hərfə mənası kötan bayramı kimi tərcümə olunur. Bayram hər il yaz əkin işləri bitəndən sonra iyunda qeyd edilir. Ölkəmizdə yaşayan yüzlərlə tatar bu dəfə bayramı təntənəli surətdə Qubada qeyd ediblər. Rayonun Qəsreş istirahət zonasında baş tutan Sabantuy bayramı ilk dəfədir ki, bölgələr üzrə Qubada keçirilib. Bu bayramda öz milli yeməklərimizi bişiririk. Azərbaycan xalqının milli təamları olduğu kimi tatar xalqının da öz milli yeməkləri var. Əsrlərdir qeyd edirik. Nəsildən nəslə ötürülən bir bayramdır ki, hər il biz bunu qeyd edərək yaşadırıq. Bizim bu bayramda şiriniyyət qoyurlar. Rozıçki, iç pıçmaq, bərəməçə, çak-çak, qızıl güllər, konfetlar, şiriniyyət. 1200-ə yaxın tatarın iştirak etdiyi mərasimdə tatarların milli musiqi və rəqsləri, Azərbaycan və tatar milli mətbəxinin dadlı təamları, əyləncəli müsabiqələr təqdim edilib. Bununla yanaşı, tatar estradasının tanınmış nümayəndələri, populyar tatar mahnıları, öz fəaliyyət kollektivləri milli folklor nümunələri ilə çıxış ediblər. Novruz bayram kimi bizdə Azərbaycanda necə keçirilir? Bizdə də o bayram keçirilir, məşhur bayram. Həm də o Sabantuy bayramını keçiririk. Tədbirdə Rusiyanın Azərbaycandakı səfri Mixail Baçarnikov, Bakı Rus evinin rəhbəri İrik Zunurov da iştirak edib. Sabantuy bayramının Azərbaycanda ənənəvi olaraq qeyd edilməsi xalqlarımız arasında dostluq münasibətlərinin göstəricisidir. Tatar xalqının milli bayramının belə təntənə ilə keçirilməsi isə Azərbaycanın əsl tolerantlıq nümunəsi olduğunu bir daha sübut edir. Qeyd edək ki, Azərbaycanda hazırda 25 mindən çox tatar yaşayır.